Tarif şurasının növbəti iclası keçirilib. 1 kub metr su təchizatının tarifi əlavə dəyər vergisi daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üçün 70 qəpiy, digər inzibati ərazi vahidləri üzrə 60 qəpiy səviyyəsində təsdiq olunub. Qərar fevralın 1-i 2021-ci il tarixindən qüvvəyə minir. Azersus həmdadi cəmiyyəti tərəfindən Təhərş şurasına müraciət edilərək bildirilmişdir ki, son illər ölkədə həyata keçirilən işlər nəticəsində Azersus tərəfindən həyata keçirilən su təsizatının coğrafiyası genişlənmiş, həmçinin faizsiz su təsizatının əhatə dairəsi genişlənmiş. Bu nəticəsində elektrik enerjisi xərcləri də gəxzlər artmışdır. Bütün bunlar nəticəsində isə artıq mövcud tariflərlə əldə olunan gəlir xərcləri qarşılamır və bununla bağlı dövlət büdcəsindən subsidiya ayrılır. Bizamda cəmiyyət bildirmişdir ki, ə, xidmətin davamlılığının təmin edilməsi, keyfiyyətin yüksəldilməsi üçün eyni zamanda dövlət büdcəsindən asıllığın aradan qaldırılması üçün tariflərin artırılması zəruridir. Məsələ tərəflərin izlasında müzakirə olunmuş. Əhaliyə üzrə tariflər ə, Bakı, Sumqayıt, Xırdalan şəhəri və Abşeron rayonu üzrə 70 qəpiy, ölkənin digər regionları üzrə isə 60 qəpiy səviyyəsində təsdiq edilmişdir. Həmçinin Həmin iclasda örkəz də əhaliyə göstərilən dolantısu olan xadəmə tarifi 30 qəpiy səviyyəsində təsdiq edilmişdir. Bununla yanaşı Həmin iclasda səhiyyə nazirinə müraciətə əsasında dərman vasitələrinin ekspertiza tariflərinə də baxılmışdır. Həmçinin ə, 50 dərman vasitəsinin qiyməti təsdiq edilmişdir ki, həmin bunlardan da tarif şurası tərəfindən təsdiq olunan qiymətləri təsdiq olunan dərman vasitələrinin sayı 12min 440 kədəd dolmuşdur. Qeyd etdim ki, qərarlar cari ilin fevral ayının 1-dən qüvvəyə minəcək.